Və bəzən olur ki, bir çox, yəni zalım insanlar Allah Taala onların cəzasını qiyamətə saxlayır. Bəzən bəzi insanlar da şikayətlənir ki, necə olur ki, onlar o cür zülm edirlər, yəni onların başına bir bəla gəlmir. Allah Taala buyurur ki, "Ola tahsabanallaha gafilan amma ya'maluz zalimun." Sən Allahı zalımların etdiyi işlərdən bixəbər sanma. İnnəmə yuəxxiruhum liyəvmin təşxasu fihil absar. Allah Teala onları gözlərin zillənəsi, bərələsi günə saxlayır. Yəni, bu daha dəhşətlidir. Bəzən dünyada gələndə artıq yüngülləşə bilər, amma qiyamətə saxlanması bunun daha şiddətli olmasını bildirir. Yəni, hədə yəkun fi haqqi min əşəddil iqab. Yəni, qiyamətə saxlanması əzabın daha ağır olmasını bildirir. Və lizəlikə fə innə ədəmə cəzə illəhi ləhum fi dünyə huvə məhdu istidrac yümlihi illəhu ləhum liyəqtərru bi amalihim. Yəni, dünyada ikən onlara cəzanın gəlməməsi bir növ istidracdır. Yəni, Allah Teala möhlət verir ki, onların əzabını daha da şiddətləndirməsi üçün və onlar öz əməlləri ilə aldanması üçün və həmçinin rahatlıq tapsınlar və onlar artıq ölüm onları yaxaladığı zaman əməlləri həsrətə çevrilsin və onlara şiddətli əzab üz versin. Necə ki, Allah Teala buyurur, سَنَسْتَدْرِجُهُمْ مِنْ حَيْثُ لَا يَعْلَمُونَ Onların bilmədiyi yerdən biz onları istidrac edərik. وَاُمْلِي لَهُمْ Mən onlara möhlət verirəm. اِنَّ كَيْدِ مَتِينَ Həqiqətən mənim keydim, yəni hiləm, şiddətlidir. Və buna görə də alimlər buyurur ki, əgər nemətlər gəldiyi zaman davamlı Allah Teala sənə nemət verir və sən də günahlarda davam edirsən, yəni sən günahlarda davam etdiyin halda Allah Teala nemətləri sənin başından aşağı tökürsə, yəni elə bilmə ki, sən xeyir içərisindəsən, əksinə bu istidracdır. Yəni, insanın tədricən həlakə sürüklənməsi, yəni əzabının daha da şiddətlənməsidir. Və buna görə də ilahi hədisdə gəlmişdir ki, Allah Teala məzlumun duasına cavab verərək deyir ki, وَعِزَّتِي وَجَلَالِي لَأَنْصُرَنَّكَ وَلَوْ بَعْدَ حِينَ İzzətimə və cəlalıma and olsun ki, müəyyən vaxtdan sonra olsa da sənə yardım edəcəyim. Və həmçinin bilməli ki, Allah Teala'nın yəni məğfirəti də genişdir. Allah Teala'nın məğfirəti bütün günahları əhatə edir. Fələysə kullu mən yuxdu fi haqqı rab yüczə bis sui və ləbud. Yəni, o demək deyir ki, hər günaha düşən insan mütləq, yəni ona cəza verilməlidir. Əgər deyir, o günahından dərhal bağışlanma diliyərsə və onun əsərini, izini silən yaxşı əməllər edərsə, Allah Teala qiyamət günü ona rəhm edər və ondan yəni keçər. Ona görə İbn-i Qeym Rahimullah səadətin ünvanından danışarkən deyir ki, üçüncü olaraq, وَاِذَا اَذْنَ وَاِسْتَغْفَرْ Günah etdiyi zaman istiğfar etməsidir, bağışlanma diləməsidir. Yəni, Allah Teala bir quluna xeyir istəyərsə, ona tövbə qapısını açar, yarhamkallah. Ona tövbə qapısını açar. Yəni, əgər insan günahdan sonra dərhal tövbə edənlərdəndirsə, gecikdirmirsə, yəni xeyir istənilən kimsələrdəndir. Həmçin kim salih əməl edərsə, və ətə bimə yəqdəhu fihi və onu ləkəliyən və yaxud da onu pozan sonra işlər görərsə və onun savabına da nail olmayacaqdır. Misal olaraq, yəni insanın namaz qılarkən riyakarlıq etməsi və yaxud şirk etməsi və yaxud da digər əməlləri pozan işlər görməsi və o insan baxmayaraq ki, salih əməl edir, amma buradan savabı da ona çatmır. Ləkinnəl lədi lə şəkkə fihi ənnə sünnətəllahi fi xalqi qad iqtadat. Yəni, şək olmayan bir şey vardır ki, Allah Teala'nın yaratdıqlarında qoyduğu bir sünnə, yəni yolu vardır, qaydası vardır. Əl-cəzəu min cinsil əməl, cəza əməlin növünə uyğundur. Bu çox vaxt. Və xüsusən də, yəni zülmətlər, yəni zülmlər haqqında belədir. İnsanların insanlara etdiyi zülmlər haqqında belədir. Amma kim yaxşılıq edərsə,
Allah Teala ona yaxşılıq edər. Yəni hətta baş verən hadisələrdən şeyxlərdən biri danışır. Hansı ki o da yəni həkimdir. Xəstəxanada Riyad şəhərində işləyən həkimlərdəndir və eyni zamanda da dini elmi də maşallah güclüdür. O danışır, deyir bir dəfə bir əməliyyat, yəni cərrahiyyə əməliyyatı, hansı ki o qədər də ağır bir əməliyyat deyil. Sadəcə ayaqdan damar götürülərək, yəni ürəyinə taxılır və biz bu əməliyyatı apararkən, yəni bu insanın deyir, halı daha da ağırlaşmağa başlayır. Yəni bir-bir onun digər orqanları sıradan çıxır. Yəni bir ki, orqanlar, ciyər dayanır, böyrək dayanır və digər orqanlar elə bir ki, bir-bir yəni funksiyasını itirir və onlar üçün də hər bir orqan üçün də ayrıca aparat qoşuruq. Və birdən yaxşılaşdı bir balaca və mənə işarə elədi ki, bu nömrəyə zəng elə, yəni ona yəni istədiyini verirəm, yəni hər şeyi ona verirəm. Yəni mən o nömrəyə zəng elədim və dedim ki, filankəsin oğlu filankəs buradadır, xəstəxanadadır, sənin halını soruşur, yəni əlhəmdülillah yaxşılaşır, yəni vəziyyəti yaxşılaşır. Və deyir ki, filankəs, deyir ki, onu yaxşı olmasın. Deyirəm, necə yaxşı olmasın, filankəs əməliyyat olunub, vəziyyəti yaxşılaşır, deyir ki, sən bilmirsən, deyir. Deyir, mənim yəni, qonşum idi və başqa birisi gəlib deyir, əlimdən o torpağı yeri alır və bu insan, deyir, yalan yerə şahidlik elədi, deyir. Yalan yerə şahidlik elədi ki, yəni, bu torpaq onun deyil. Mən deyir, o götürənə deyir, o qədər yəni, bəddua eləmədim. Deyir. Amma bu insan üçün 3 ildir bəddua edirəm ki, Allah Teala onu hər bir orqanı ilə imtihana çəksin. Yəni, hər bir orqan bir-bir dayanır. Yəni, ona görə zülmün yəni, aqibəti yəni, olduqca pisdir. İnsan yəni, çəkinməli həm böyük zülümdən, şirkdən, həmçinin başqalarına zülm etməkdən və həmçinin özünə zülm etməkdən, yəni günahlardan. Allah təala şifalandırsın. Sallallahu əleyhi Muhammed və alə alihi və səhbihi və səlləm.